3 aylık təxirə salınmadan sonra dünən və bugün ümumilikdə 42.618 şagird ilk dəfə olaraq sosial izolyasiya qaydalarına uyğun olaraq imtihan verib. İmtihan verən otaqlarda da bu qaydalara əməl olunub. Belə ki, hər bir otaqda 15 nəfər olmaqla hər partada bir şagird əyləşib və hər bir abituriyent tibbi maskadan istifadə edib. Bugün Dövlət İmtihan Mərkəzi tərəfindən ümumi 9 illik və tam 11 illik orta təhsil səviyyəsi üzrə buraxılış imtihanları keçirilir. Buraxılış imtihanlarında 17 mindən çox şagird iştirak edir. Evladları imtihan zalında olarkən isti hava demədən 3 saat imtihan binasının qarşısında onları gözləyən valideynlərin həyəcanları da elə abituriyentlər qədər idi. Evladım imtihan verir, 11-ci sinifdə oxuyur. Həyəcan var? Əlbəttə var. Uşaqda da, bizdə də. Ümid varıq ki, yaxşı yazacaq. 11-ci sinif imtihanı verir. Həyəcan var? Var. İndi uşaqda olmağını bilmirəm, məndə bir ata kimi var. Şagirdlər də imtihan təəssüratlarını bölüşərək imtihanların o qədər də çətin olmadığını bildirdilər. Neçənci sinifə imtihan verirdiniz? 11-ci sinif imtihanı. Necə yazdınız? Yaxşı idi. Asan idi məncə. Həyəcan var idi? Belə də. Necə keçdi imtihan? Yaxşı idi. Necə yazmışsınız? Ümid edirəm ki, yaxşı olar cavablarım. Cavabı necə gözləyirsiniz? Cavabı orta, məncə bir 4 alaram. 5 də olmasa normal bir 4 alaram. Sualların səviyyəsi necə idi? Normal. İmtihan necə keçdi? Normal. Neçən sinif imtihan verdiniz? 11. Suallar necə idi? Asan idi, çətin idi? Biraz çətin idi. İmtihanların keçirilməsi üçün qeyd olunan şəhər və rayonlarda ümumilikdə 197 imtihan binası, 3284 imtihan zalı ayrılıb. İmtihanların idarə olunmasına 197 ümumi imtihan rəhbəri, 538 imtihan rəhbəri, 4266 nəzarətçi müəllim, 393 buraxılışı təşkil edən əməkdaş, 197 bina nümayəndəsi ayrılıb. Novruz Akifoğlu, Vasif Müradəmoğlu, Baku TV.